Lənkəranda olduğumuz müddətdə iş baxışlarımızdan biri haqqında sizə məlumat veririk. Gördüyünüz ki, bu iki mərtəbəli, sonuncu mərtəbəsi mansar olan fərdi yaşayış evi haqqında sizə məlumat veririk. Gördüyünüz kimi mansardın sahəsi böyükdür, təxminən 250 kvadrat metrdir. Paket halında yığılıb, qıraqlarda gördüyünüz kimi hörcüdən istifadə olunmayıb. İndi ora yəqin ki bizim tərəfimizdən xüsusi məhsulla bağlanılacaq. Ondan sonra üzərinə poliuretan izolyasiya işlənəcək ki, orada xüsusi boşluqlar qalmasın. Gördüyünüz kimi pəncərələr də bucaq formasında işlənib, heç bir membrandan istifadə olunmayıb. İndi hazırda bu işdən əvvəl Bakıda sifarişlərimiz var. Onları icra etdikdən sonra növbəli formada bu işin də icrasına start verəcək. Növbəti işlərimizdən xəbərdar olmaq üçün videolarımızı və səhifələrimizi izləməyi unutmayın. Allah'a əmanət olun. Yeni iş layihələrində görüşmək ümidilə. Mansar, püskürtmə köpüyü və yun izolyasiya, tavan və döşəmələrin üstü soyuq izolyasiyası, lazer və mərkəzi kodla mayaq qurma xidməti, standart və qeyri-standart mansarların yığılması, daxili təmir işləri, isti soyuq, səssiz izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübələri ustalar tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. İkinci təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.